Hörmətli valideynlər, sentyabr ayının 1-dən Naxçıvan şəhəri Xətai küçəsindəki mərkəzi bazarda, həmçinin rayon mərkəzlərində məktəbli yarmarkası təşkil olunacaq. Hər gün saat 9-dan 14-ədək xidmət göstərəcək yarmarkada əhaliyə münasib qiymətlərlə yüksək keyfiyyətdə məktəbli geyimləri, idman formaları, ayaqqabı və məktəbli ləvazimatları təklif olunacaq. Yarmarka sentyabrın 15-ədək davam edəcək. Əgər siz də övladınıza keyfiyyətli və münasib qiymətə məktəbli ləvazimatları almaq istəyirsinizsə, bu yarmarkalara üz tuta bilərsiniz.